Herkəsə salam, kanalıma xoş gəlmişsiniz. Bugün Mətanət İskəndərlərinin doğum günüdür. O sosial media hesabında nəvələri ilə birlikdə yeni fotoğrafını paylaşıb. Videoda onun nəvələri və oğlu da yer alıb. Sözü gedən videonu sizlər üçün hazırlamışıq və sizlərə təqdim edirik. Buyurun, izləyin. Qeyd edək ki, sənətçinin oğlu həyat yoldaşı Cananadan ayrılıb. Onlar boşanma ərəfəsindədirlər. Bugün kimin ad günüdür uşaqlar? Çəpəncənin. Çəpəncə kimdir? Əmək. Bir dənə maç elə mənim. Tuncay, maç elə çəpəncənin. Sən də çəpəncənin maç elə. Papağın da ad günüdür bugün, bilirsin. Papağızı bir dənə maç eləyin. Yine təbrik eləyirik. Ata. Təbrik eləyirik. Ata. Ata, bir dənə ataya dinə, ata, səni təbrik edirəm. Ata, səni təbrik edirəm. Səni çox istəyirəm, ata. Səni çox istəyirəm. Bir dənə makyəli atanı. Ay, sağ ol. Biz mənə də təbrik edirəm. Yine çəpəncə, səni təbrik edirəm. Yine çəpəncə, təbrik edirəm. Təkrar, kurban olanam sənə. Dura bax, səh. Hədi, söz eləyir. Ad günün mübarək, ad günün mübarək. Hər il mənim ad günümdə məni yaddan çıxartmayan Saadət xanım Gəncə Şiriyyat evinə təşəkkür edirəm. Çox sağ olun. Saadət xanım Gəncə Şiriyyat evinə təşəkkür edirəm. Hər zaman ömrünüz şirin olsun. Bugün də əzizimiz Mətanət xanımın doğum günüdür. Doğum günümdə sizə də təbrik edirəm. Sizə uzun ömür, can sağlığı. Allah sizi var eləsin. Mən çox xoşbəxtəm ki, hər il biz doğum günü bir yerdə keçiririk. Təşəkkür. Saadət xanıma təşəkkürlər. Elmlər metrosunun yanında 23 nömrəli məktəbin yanında yerləşir. Çox gözəl tortdur, çox gözəl təamdır. Təşəkkür edirəm. Ad günü mübarək olsun. Gözəl sənət. Çox sağ olun. Kərimi də təbrik edirəm. Kərimi də təbrik edirəm. Ülkəri də təbrik edirəm. Hər kəs təbrik edirəm. Gözünüz aydın olsun. Bayramlar bayram olsun. Təbrik edirəm. Təşəkkürlər. Sağ olun.